Salam əziz izləyicilər, mən doktor Sevinç Heydarova 2 ildən çoxdur regenerativ tibb və kök hüceyrə mərkəzini qurduq. Biotrendin Azərbaycandakı nümayəndəsi bu deməkdir ki, kök hüceyrə laboratoriyamız mükəmməldir. Bəs kök hüceyrə nədir? Az differensiasiya olmuş hüceyrələrdir. Köçürüldüyü toxmada həmin toxmaya çevrilə bilir və zədələnmiş toxmaların bərpasında, müalicəsində birə-birdir. Yeni bir müalicə metodudur. Kök hüceyrə necə alınır? Bir neçə yolları var kök hüceyrə almanın. Ən son, daha çox istifadə edilən kök hüceyrə yağdan alınan SVF kök hüceyrələrdir. Hansı ki, Azərbaycanda da ilk dəfə bizim tərəfimizdən tətbiq edilib və bir çox xəstəliklərin müalicəsində istifadə edirik. Nəticələrimiz də 90-95% effektivdir. Kök hüceyrə 5-10 dəqiqəlik yağ alınması və alınan yağın laboratoriyada fermentativ yolla protokol üzrə alınan kök hüceyrələr əsl SVF kök hüceyrələrdir. Yağı parçalamaqla, durulaşdırmaqla və yaxud da ki, plazmadan alınan kök hüceyrələr əsl kök hüceyrələr sayılmaqla və ondan bir fayda görə bilməzsiniz. Kök hüceyrələr hansı xəstəliklərdə tətbiq edilir? Daha çox oynaq xəstəliklərində, artrozlarda və yəni qığırdağın bərpasında, onurğa xəstəliklərində, cavanlaşmada, üz cavanlaşma, boyun, dekolte nahiyə, əl cavanlaşması, çapıqların müalicəsi və yanıq izlərinin müalicəsində saç tökülmədə geniş tətbiq edilir və bizim mərkəzimizdə də bütün bu xidmətlər vardır. Bundan əlavə regenerativ tibbə aid olan proloterapiya, onurğa yırtıqlarının müalicəsi də müvəffəqiyyətlə bizim mərkəzdə tətbiq edilir.